sonra namaz niyazla dünyaya gelen Şam 18 yaşında da yegane evladına şehit vermiş bir kadın. Allah sabrınızı bol versin. Sungayt'a 7 ailedeki evin yegane oğlunu şehit verdi. Allah o analara bolca sabır versin. Herkes elinden geleni eləyir. Bu anaların körünü oxşamaq üçün. Mən də şəhid anası kimi bu anaların körünü oxşamaq üçün əlimdən gələni eləmişəm. Mübariz məsum olan hər kəs tanıyır. Onun şəhid analarını təqdim elədiyi qarı bölümü mənim bir xahişimlə sağ olsunlar. Sumqayda bütün şəhid analarına eyni gündə təqdim elədilər. Bu da analara bir təsəlli simvolu oldu. Nəcəb adı, sənə səbir demirəm. Allah sənə babaca səbir versin. Həkim versin. Sənin salih babandan sonra üç kız babana. Allah sənə sağlam can versin. O babalarla hürmətini görəsən, o şünləri görəsən. İndən sonra sənin qapına həmişə verilmişməyə, babalarının şahilində, sənin gülər üzməyə. Biz analar dar gündə birbirimizin yanında olduğu kimi, şah gündə də sənin yanında olmağa bir nəfər kimi hazır. İnşallah sənin qapına şah gündə gəlir. Mən də çox adam bilir ki, mən şiir yazıram. Bir şiirimi də sözümü tamamlamaq istəyirəm. Nə ağır dəbdir, nə qədər gülsən də, sözləmizə gülüş olsa da, ürəyimizin qəlbi bizimlədir. Əlini saxla, dur, dayan, ey həkim. Yazdığın o dərman çarəmdir, bil. Qara qaş, qara göz, cavan şirindir. 23 yaşlı bir oğul idirdin, həkim. Məni sağaltmağa təbəssümə, həkim. Məndə olan yara sağalan deyil. Mənə elə ağır dərd verirdi ki, göz yaşı ölənə dək quruyan deyil. Səndən bir ricam var. Bilmə, ey həkim. Mən ölsəm gözümü, öyrəyimi bil. Bircə ürəyimə dəyməyi nədir? Kimsə oğul qalın, daşıyan deyil. Kimsə oğul qalın, daşıyan deyil. Oğul qalın, daşıyan anlar. Allah sizin ürəyinizə qüvvət, səbir versin. Allah bağlarınızın ruhunu şan yətir. Qazilərinizə can sağlığı versin. Mənim anamlıq olsun, dövlətinizə bir dənə müharibə olmasın. Heç bir ananın göz yaşadır. Sənə təkrar-təkrar səbir dilərdən ziyar olsun. Mənim bu qalardan uzaq olsun, sağlam olsun.